Biz 2015-ci ildə UEFA Çempionlar Liqasının qalibi olduq və maraqlısı budur ki, nəyə görə 15-ci ildən sonra biz belə uğursuz bir palasaya düşdük. Artıq 11 ildir ki, bu palasa davam edir və bu 11 il ərzində Barselona Çempionlar Liqasında doğrudan da biabırçı nəticələrlə yadda qalıb və Barselonanın bu son 11 ildə ən bəlkəm də uğurlu mövsümü ötən mövsümü idi. Təsəvvür edirsiniz bu nə deməkdir? Ən uğurlu mövsümü ötən mövsümü idi. Komanda mübarizə apararaq, xarakter göstərərək gəlib yarımfinala çıxdı və yarımfinalda xarakterdən uduzdu. Mübarizə apararaq uduzdu. Liverpool faciəsi, Roma faciəsi, nə bilim, o Lisabon faciəsi, yəni hansı ki Bayern 8-2 məsələsini deyirəm. Sonra o qrupda qalmaq məsələsi, Avroliqaya düşmək, yəni biabırçılıq da açıq danışaq. 2015-ci il Barselonasının ən böyük problemi onda oldu ki, komanda treble edəndən sonra bilirsiniz oyunçular hansı aurada baxdılar futbola və rəqiblərə. Biz bunları gözü yumulu yaşadık. Barsada çox böyük bir ego yarandı. Komandada çox böyük özünə inam yarandı. Təəssüflər olsun ki, bu xoş xassəli bir inam deyildi. Bu motivasiya idi sadəcə olaraq, disiplin deyildi. Komandada motivasiya var idi ki, onu yolum, bunu yolum, onu yolum, amma disiplinləri yox idi. Komanda bəli Tottenham'i yola bilərdi. Komanda sadə rəqibləri Lyonu yola bilərdi, amma gəlib daha disiplinli, daha taktik, daha belə komanda ruhlu komanda ilə qarşılaşanda